2012 ildən bugünə kimi biz yoldaşın bütün dövlət qurumlarına, hər bir yerə, fondlara məktub yazıb kömək istəyir. Bax, bu aparatını yaşayır Ali İmran. Mən kömək istəyirəm, hər kəsdən. Kanalımıza Kürdəmir rayon sakini Aygün İsmailova və onun həyat yoldaşı Elbin İsmailov müraciət edərək bildirir ki, onların oğlu İsmailzadə Əli İmranda talesimiya, irsi qan xəstəliyi olduğunu və bununla bağlı ailə 2012-ci ildən bugünədək müraciət edərək kömək istəmədikləri yerin qalmadığını deyirlər. Azərbaycan Respublikası İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyindən onlara məktub gələrək bildirilib ki, hal-hazırda karantindir, əməliyyat mümkün deyil. Lakin Aygün xanım Talasimiya mərkəzindən onlarla uşağın Türkiyəyə əməliyyata getdiyini deyir. Aygün və Elvin bəy dövlətə uzun illərdir vergi və tibbi sığorta üçün pul ödədiklərini bildirir və ölkə başçısı İlham Əliyevə və vitse prezident Mehriban Əliyevaya üzünü tutaraq övladının əməliyyat edilməsini xahiş edir. Kanal 10 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı ailənin dilindən eşidək. Salam, hər vaxtınız xeyir olsun. Mən buradan üzümü tuturam Prezidentimiz İlham Əliyevə, birinci xanımız vitse prezidenti Mehriban xanıma, bir ana olaraq, bir müəllimə olaraq xahiş edirəm. İsmailzadə Əli İmranın valideyni İsmailova Aygül Sakit qızı, Kürdəmir sakini. Mənim buradan şikayətim var və bir xahişim var. Bizi Azərbaycan Respublikası İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinə məktub gəlib. 2012-ci ildən bugünə kimi biz yoldaşın bütün dövlət qurumlarına, hər bir yerə, fondlara məktub yazıb kömək istəyir. Bizim evladımızda talasemiya, irsi qan xəstəliyi var və əməliyyat olmalıdır. Təəssüflər olsun ki, donorumuz yoxdur və Dünya Donor Bankına axtarışa vermişik, hələ də heç bir cavab yoxdur. Mən kömək istəyirəm. Özüm də 12 ildir müəlliməyəm və tibbi sığorta üzrə mənim hər ay maaşımdan tutulur. Və bizə belə bir məktub gəlib ki, Əli İmranın əməliyyatı üçün bizə məktub göndəriblər. Yəni, Əli İmran xaricdə əməliyyat olmalıdır. Biz üz tutduq Milli Hematologiya İnstitutuna. Vali Hüseynovun qəbulunda olduq və oradan rəy aldıq. Rəydə yazılmışdı ki, Əli İsmailzadə Əli İmranın xaricdə əməliyyatı mümkündür. Və üz tutduq İcbari Tibbi Sığorta şirkətinə. Orada bizə belə bir məktub verdilər ki, karantindir. Türkiyə əməliyyat etmir. Halbuki Talasemiya mərkəzində onlarla uşaq əməliyyat üçün Türkiyə ölkəsinə gedir. Orada əməliyyat edirlər. Və Türkiyədən Akif Hocanın qəbulunda olduq. Orada neçə dənə uşaqları siyahıya alıb əməliyyat üçün Türkiyəyə göndərirlər. Nəyə görə bizim evladımızı əməliyyat etmirlər, ciblərindən pul verən insanların uşaqları əməliyyat olunur. Mən xahiş edirəm, bizim bu işi üzrə baxılsın. Mənim evladım bu dərmanlarla yaşayır. Bax, bu dərmanları hər gün Əli İmran qəbul edir. Bu iynə ilə, bax, bu aparatla yaşayır Əli İmran. Mən kömək istəyirəm hər kəsdən, Səhiyyə Nazirimizdən, Prezidentimizdən, İlham Əliyevdən. Mehriban xanımdan kömək istəyirəm, bizim bu işə baxılsın, xahiş edirəm, mənim bu videomu hər kəs yaysın, səsimə səs verilsin. Xahiş edirəm, bizə kömək olun. Bu sığorta mənim yoldaşım müəllimədir. 10 ildir müəlliməşdir, 12 ildir dövlətə biz vergi ödəyirik. Anam müəllimədir, atam rəhmətli həkim olub, qardaşım hərbçidir, biz dövlət adamıyıq, hamımız. Biz dövlətə nə qədər vergi ödəmişik, dövlətin necə deyərlər, müharibədə ən qabaqda gedənlərdən biri biz olmuşuq. Yəni, bizə haqqımız yoxdur, mənim uşağım, övladım yaşamağa, mənim bu dünyada Azərbaycanda yaşamağa haqqı yoxdur. Hamımızdan kömək istəyirəm, xahiş edirəm. O, mənim uşağım bu dərmanlarla yaşayır. Bu, desefralla yaşayır. Xahiş edirəm sizdən artıcıda. Bizim səsimizə eşidin, səsimizə səs verin. Çox xahiş edirəm. Və İcbari Tibbi Sığorta Agentliyinə xahiş edirəm. Göstəriş verəsiniz ki, bizim uşağımız Türkiyə Respublikasına əməliyyata yollansın. Əvvəlcədən minnətdarlığımı bildirirəm.